Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. İndi də nə edirəm? Ayselin zadan yası nədir? Təsəvvür eləyin. Mənim üçün ən çətini olan bir şey resept vermək və mən Ayselə dərslə salat resepti verirəm. İndi təsəvvür eləyin, onun qədərlərini öz ailəmimdə nətə ayarlayıram. Hələ hələ bu stili də deməliyəm. Məndə durum yemək hazır. Yəni evrəçlər də hazırlamalıyam. Bu dəfə heç nə yoxdur həv planımda, amma belə bir şey özümdən fikirləşdim nəsə. Bu pikinski kapaqstanı kələmi, belə soya soslu, stəbil mağı, belə sirkəli, acı bibarla bir belə marinovulmuş bir şey eləmək istəyirəm. Nə oldu düşünürsən? Bu <messizlik> da ta. Əl işləməyinə çalan o qataxı stulda oturmuşdum. Aqkurat noldan. Yara olubdu, qızarıbdı. Hə, bunu mən sirəm, əslində buna belə nə deyim, sirkəli və belə bir şeyləri pesox da qatmaq lazımdır dadına. Amma mən pesox qatmayacam. Yenə bilmirəm nə tər dadı olar, nə yeyər. Nəsə bilmirəm yətdə olanda acılı, qırmızılı bir şeylə. Həqiqətən də acılı, qırmızılı bir şeyə görəndə gözümüz də doyur. Eee, indi minimal səviyyədəyil olacaq. Qo görüm nə əlavə edəcəm içünə, sizə də göstərəcəm. Burda da 3-4 tambadım zanım var, suya qoyulmuş. Çünki belə nazik badımcanları almışdım. Alanda əslində deyirdim, mirəbbə bişirəyim, bişirməyim, qarışdırım. Ha. Göz qəşəf badımcan deyil, bəzilər belə qaradı, bilmən, nə təc çıxar-çıxar. Gördüm ki, e, sonra bişirmədim. Nə isə yeməyə saxlamışdım. Gördüm xarab olur. Biraz da hələ o, ob o birisi badımcandan land vardı. Dədim, onları da bişirincə, bunu da bişirincə xarab olacaqlar. Ona görə bunu götürdüm. Bizim işlərdə hələ dolmunuşalsa badımcan birə bəzi bişirəm. Görüm nə təc çıxacaq, bilmirəm. Belə də içləri bir qərbə toxumdur. Nə ola da, o azlıq çox deyil. Dietdə o zaman da qırmızı bibər istifadə etmək daha artıq yağ yandırmağa mədəbiz el verir sadədir. Mənim əsasən heç vaxt acı bibərdən mənim narahat olmur. Şükür, çox qəşəng bir şeydir, çox azını sevən bir adamam. Yəni həddindən artıq o balaca-balaca aldığım ki bibərlər var hey. Onlar həddənən artıq məni yandırsa da onu belə geyirəm. Yəni o biraz belə bəd çox yandırır mədəni. E Amma elə də narahat eləmir. Bunlar heç narahat eləmir. Bu imelinə qırmızı bibər. Yəni göy bibər də narahat eləmir ha. Amma kömək eləməyə qalandı orqanizmamızı işlətməyə əmələ baxsaq da danışır işlədir belə. Qırmızı bibər ən çox kömək edir mənə. Çoxsa gö göyü də kömək edir. Mənə qırmızı istəm faydalı olur. Bun cinə də əlavələr ə ee eləy bilərsiz siz İstəs, də. Kim istəsə pesoxla əlavə eləy bilər. Daha da ləzzətli olacaq. Mən ev sirkəm hələ ki hazır deyil. Ev sirkəm bu arada ucu qoymuşam balkona. Balkon düzdür, sərindir, soyuqdur daha. E, Orda bir Mmm, şey var, belə pıçmışam ona ki, çox da belə soyuq olmasın, bilmirəm heç. E, lap belə soyuq yerdə olar, lap prosta sərin yerdəmi saxlamaq lazımdır. Onu, yəni dəq bilmirəm. Yəni o normalda otaq havasında saxlamamışam. Prosta kuxnada saxladım, qarışdırdığım müddətcə. E, Atopley ilə turbasının yanında idi. Dedim, oradan da isti vurar, nəsa bilməm. Bəlkə də o isti biraz onu tez əbiləcəkdi. Çünki hələ qarışdırma müddəti qurtarmamışdı üzüru artıq tutmuşdu, iyisi uşa sirke isi gəlir də əslində. Hələ heç tam çökməmişdə dibinə. Bəlkə də istirən idi. Əksən soyuqda daha gecəməyə gələcək, onu da bilmirəm. Qoymuşam nəsə balkona, dəymirə bir 2 ay yəqin ki durar orada. E, dibi təmiz çökək. Sizlər vaxt çatarlarsa bir yerdə süzərik. Hə, nəsə səkəm. Yoxdur, sirkem yoxluğundan gəldik haralara çıxdıq. Çox az. Maqazindən sizcə soltuq. Evet, Çox. Ləvəttə sirkəsi təzə solğu normal səhvində olacaq, amma biz də olsa dietik hazırlayırıq. Qarsından birla Yenə kimi yəqin ki biraz özünü örüşüyür. Tuz atmadım. Yeyəndə görsəm ki soyusu olsun, normalda tuzlu olur. Eee, difte də mənəcə soyusu olsun, tuzu bizə bəs eləyə. Yox, əgər baxsam ki tamız ağızdan düşür, heç yeyiləsi deyil. Bir balca səpərəm. Ev, ev əhlinə e, toyuq qənəri çıxartdım, onu qızardacam, onu da yandı bir şey eləmirəm, fikirləşərəm. E, bir də türkələmi özümə saxlamışdım fətət xışıldayanda soram montajda fikir verirəm ki, səsimlə xışılta çox qarışıbdır. Amma belə normalda fikir vermirəm. Çinutmay üçl çələmindən bir balaca özümə saxlamışdım ki, bir dəhəm də öylənək. Amma indi bunu çıxartdım, ayana bişirməyəm, çünki dünənə çox xoşuna gəlmişdi. Dəyədim ki, həqiqətən də ləzzətli olur. E, Qızardaq bir balaca samsaq qatı hazırlayacam, təkcə üstün ətsizini elə dünənləri yeyəndə heləsinə gəlir. Ətsin istəməzdim. Ə indi ona görə də onun üçün dünənindən deyir ki, gələ bişir. Elə bir qədər də qalıbdı, onu da bişirəcəm, o yesin. Ayşeldə o gün şir, badımcan bişirmişdim, içində də qaymaq qoymuşdum. O badımcan çox boşuna gəlmişdi. İndi də deyir ki, məni onunla bişirməsən, ayanın çuçğunamla eləyirsən, dedim bu asandır. Amma onu bir də hələ arada eləyəcəm. Həm özüm yeyim, həmsən. Taptım nə bişirəcəm özümə. Mərcimə. Bu günlərdə tam e, proteinimiz bol olsun. Onda çox həqiqən artıq protein boldur. E, Ən yaxşı təkcə qruplara keçək. Hər dəfə də qruplar pişirək. Bu günləri mərcimə yeməyə pişəndə baharım bəlkə ya şorba kimi hazırlayaram, bəlkə yemək kimi. Əslində yemək kimi olanda tam belə çörək kimi olur. Onda daha belə çeynəni, yeyilir ki, doyzdırır özünü. Gəldim mərcimək yeməyimi hazırlamağa. Biraz qırmızı bağdad skip var, bu qədər. Bu acı bibərdən 1-2 qısoq kəsəcəm. Belə bu qədər kök. Bir də ən balaca tapmışam bu soğanı, yandırılmış soğan. Biraz soğanı kökür, bibərləri sırayla biraz yağda öldürəcəm, bişirəcəm. Ə, biraz qazana yağ atıram. Siz istədiyiniz yağ ata bilərsiniz. Doğru yağ, çərəyağı, ərilmiş yağ. Mən evdə istifadə etdiyim qarğıd istifadə edəcəm. Azaldı bilərəm yağını. Ki, mən, Yemə, həm yemək bişdi. Belə azdan belə suludur da, yəni yemək həm yemək kimi, həm çox asu. Mən də onu qoymuşdum bişsin. Pişənək kimi də evləri təmizlədim. Onlar da əldən çıxdı. Əslində bir-iki günüydür təmənlik tutmuşdum mən evləri heç bir təmizləyə bilmədim. Elə-belə əl gəzdirdim, yəqin sossdurdum. təviləndəşin təmizlədim, gəldim. Dənələri həm çəkmək məmnavat eləyirəm. Toya sulu, bal, pul bi var. Sıra məsəndi ancaq belə soluya bilərəm, düzədirəm. Saxtətəsindən sonra düzədirəm. başım qarışıq olub kameranı heç açmamışam. İndi evdən çıxmışam. E, Bel Wildbərə seçirdim. E, başqa bir şeylərə baxmağa. Birdən e, açandan sonra mənə heç bildirim falan da gəlməyibdi. Ekranıma düşmür. Çoxmir neçə bir blok qabaq sarı çöçü göstərmişdim. Orda mənə bir, bir nəfər yazmışdı ki, Wildbər istə pövünü belə çubuqlarını zakaz eləyib, kofemolkadan keçirdim, qıldı qıldı. Kofemolkadan keçirib un halına salıb elə istifadə eləyir. Ə, mən də girdim, həmən rəyə baxdım, tatdım. Həqiqətən də zəfəranı da ə, şafran deyirlər. Mağazada satılır, mağazində də bazarlarda ə, un halında olan şafran. Həqiqətən də normalda sar köçəyə görə biraz bax olsa da Amma <laughs> internetdə baxdığımda Azərbaycan da da satıldığından çox ucuz olurdu. Həm də şafrana baxdım, düz də onu zakaz eləmədim. Yəni həqiqətən də adına qırmızı qızıl deyirlər. Həqiqətən də qırmızı qızıldı. Qiyməti çox bahaydı. Ona görə də heç ona dəymədim, amma o sarı çökü zakaz elədim çubuqlarını. İndi gedirəm onu götürəm. Ə, görək nə təhr çıxacaq, iyisi, ətri nə təhr olacaq. Elə yaxşı olsa, yenə beləsinə alıb özü desin, çəkisi çox idi. Düzdür, bəlkə də onda pətkası ola bilər. Onu da deyə bilmərəm. Qiyməti də yaxşı idi. 100 145 rubl ilə zakaz eləmişəm. Görək nə qədərdir, nə təhridir keyfiyyəti. Belə Uf, niyə hər şey kamerada qəribə düşür? Bəzi şeylər həqiqətən də kamerada çox yaxşı görsənir, heç belə. Məsələn, buludlar mənə çox xoşma gəlir. Normalda buludlar çox gözəl görsənər şeydə kamerada. Amma bu ağacların sarılığı, qırmızılığı mənim istədiyim kimi düşmür kameraya, niyə bilmərəm. Amma buludlar, mən buludlara baxanda çox belə canlı görsənir. Amma hal-bucaq belə havaya baxıram elə də elə kamerada düşdüyü kimi canlı deyil. Ayırı-ayrı tam yaxınlaşmış. Halbuki heç zoomluyu belə mənimişəm kameranı yaxınlaştırmamışam. Çox kiçik görünürsən. Götürdüm. Çox qəribə bir şey oxşuyur. İki dəfədir beləsini görürəm. Özdə çoxdur, qədəri də bir 400 qramdır əslində. Su qiymətinə heç başa düşə bilmədim. Yəni belənsə uzudur bir şey. Biz biz də skitka ilə yazmışlar endirimlə, amma da bu dərəcədə ucuz olduğunu təsəvvür eləyə bilməzdim ki, bu qədəri. Elə küləkdi, elə soyuqdu. Başma-papa taxmamışam başımda, nəm. Bunu götürüb başıma tuturam. İndi Orxan əzər vurdum, çıxıram yolun qranına. Orxanca gəlsin götürsün məni. Çox soyuqdu. Əslində çox soyuq deyil, yaxşıdır hava. Əslində pis deyil hava. Sadəcə külək var gəldim, çıxdım axır şey və bunu indi bir azını e, ç, keçirdim görüm kofe mokada nə tər olacaq. 145 rublə bu qədər. Əgər yaxşı çıxsa, çox yaxşıdır qiyməti onda deyə bilərəm. 100 rublə çox balaca bir stəkanını alırıqsa, hələ 100-dən də biraz qalxıbdır. Bazarda normal bir stəkan da satılan yerlərdə biraz bahadır. E, bu çox ucuz gəlir. 400 neçə qramdır. 3 dəfə də görürəm, həqiqətən çox bəxtsiz şeyidir. İnşallah qırmar. O oh, qərbik normal sarçücu isəcəm ravanı. Bu deməncə yəqin ki nəsə çütüdür. Həqiqətən də çox tüntüdür bu aniisi. Risk eləib çağıtmayım, qırmasın. Bu xarab olmuşdur əndə onu çəkəndə bir dəfə işləmədi. Sonra bir durdu, durdu, bir həddə dedim, qoy proverim görüm, bəlkə işləyəcək, işlədi. Işləyəcə. İndi bir yer xarab olub. Çütü çatmır. Bunu sevməyə. Çox tüt, yısı var. Sarçuq yani belə o imişsə Biz indiyə qədər istifadə elətdiyimiz nəmişə həqiqətən də kommentariyə də yazmışdı ki, deyirlər ki, bu karandaşdır görə biz aldıqlarımız, elə bəlkə də həqiqətən karandaşdır. Bunları birəs əzib, ondan sonra bura töksək yaxşı olar. Bunun özü də navdiskə düşməsi. Bu var çox bəhtdi bunun. Bununla belə qıra bilmirəm mən. Hmm. Bunun içində yaxşı tez qutardım. Həqiqətən də tamamilə fərqli 2 dənə sar köçüyü hiss edirəm. Bunu buna qatım görəsən. Çünki birdən belə orqanizmamız öyrəşmir bundan sayəs sar köçəyir. Həqiqətən də bu sar köçüzə biz indiyədək nə istifadə edirmişik? Bunu qatım bura. Bədənimiz öyrəşib də karandaja, ziyanlı şeylərə biz xeyirli, faydalı şeylərə hələ bədəni öyrəşməyib. Biraz qarışsın bir-birinə. Elə bir tərəfində dursun. Hmm. Yerdə dəsmalın arasına qoydum. Bir tərk döydüm. Elə dəsmalı qaldırırdım ki belə şeylə birisini elə dəsmalsız sıxırdım. Bütün otaq bununla oldu. O tərəfi sıradı, otağın indi qoxuna. Ora sıradı, bura sıradı indi onları təmizləyəcəm. Bunu mənə məsləhət görə çıx ortaya tez. <laughs> Görürsən? Bunları üydənə kimi neçə dənə kofe molka yandırımsan. Yəni nə tələyə üyütməsən. Nəyəmsə. Sənçi də beləmi bərki idi, çox bunlar kötükdü da. Mən üş belə başa düşdüm ki, bunlar bir ağacın kötüyüdür. Həddindən artıq kötük var, kötüyü daşla yerlər də. Yəni çox çətindir buna üyütmək. Bunu, bunu mənə öyrədirlər. Bunun spesiyali məncə normal başlarda, eşdə daşla üyütmək lazımdır. O mən ki baxırdım i Hindistanlılar da bax onlar ədvəlləri öy öyüdürdülər, öyüdürsən. Üyüdürsünə <laughs> daşda. Yəqin ki belə bunlarda, Deməzim, bunlar da bax. Deməli bunlar sarçökmüş. Hə belə qızlar belə. Posta deyim onlardan nə çıxar? Rəngləyib, krastlayıb, adi kötüy-mötüy dolduramlardı. Zəyə <laughs> paçədəki şeydi. Sarçökmü. iğrəc içində. Kürsə buna su da istadıb elə səhnətə olur. Büyüdsək. Birazını üydüdüm. Qallanını saxlayacağam sizin cavabınıza. Mənə yazan bunu çıxsın. Kim bilir başqa kimlər işlədir beləsini. Nətər metodla hansı ən asan metoddur? Yazın. Qalanını saxlayıram belə hər şeyləti qutardı. Bunlar qutarandan sonra bunlar qutarandan sonra da onu üyüdərəm siz dediyiniz metodla. Çünki bu oşu istindi qafanoca. məncə özümə pass pişirəm. Bu badımcanı bir qurum qaynatdım, o üzünün qara köpüyü, suyu çıxdı, süzdüm, gördüyünüz kimi. Sodağı sudan da çıxaranda qəşəng oldu. İndi bu çox azdır. Badımcanla deyək. Mən buna bir çəçən pesox tökdüm, amma indi bir sizə yadıma düşdü. Mənə bu yaxınlarda əncir -ən pay gelmişdi, bir balaca, çox az idi. Onu elə yedik bir balaca idi. Şirəsi qalmışdı. Heyfim gəl yatmağa. İndi deyim bəcə gətirəm o şirəsini tökəm. Ona görə qaynasın bol suda. Pişənə yaxın o şirəni gətirib tökəcəm. Əncir mürəbbəsinin şəkilsi də dadı çıxarmaq üçün olar. Suyunu çox tökürəm ki, badımza nəslə tez iti qabda qaynasın, bişsin. Bir ikinci dəfədir ki, buna yenə su tökdüm ə qaynayır, su tökülür, tez şirə də az tökmürəm axı. Az şirəsinə düşür, az qalır şirə içində. Yaşə bişmir. Ona görə də biraz da yenə su tökdüm, İkin, ikinci dəfə dad da olsun. Hardasa bir 2 stəkan su tökmüşəm. Bişsin. Ən axırda şirəni tökəcəm. Pənzil bibəbəsi şirəsi 1 bir budum qaynadıb, ondan sonra gətirərəm. Ondan sonra bişəcək. Apardımca biraz gec bişir. Mürəbbə pişdi. İnanırsınız, başdan sağdı, tələmtələsdim, heç bilmədim ki, nə təri bişirdim. Elə qaynaayıb suyu çəkildisə su töydüm. Qaynadısa südə. Badımcan çox gec bişir. Həqiqətən də çox suya ehtiyacı var. Heç vaxt yəni normal belə ıı, Meyve mərappalar kimi deyil də ki, bişərsə, şirəsinə düşdü, sözü hazırdı, yox. Badımızdan gələk çox, ona görə suyu çox qoyasan. Yenə yəni, pişti, hazır. Amma heç ki mən yeyə bilməyəcəm, dadına baxa bilməyəcəm. Bilmirəm də ki, bişməyib. Göy orxana dadlıstıram, heç olmasa görüm nə deyəcək. Çünki qəti istəmirəm şirin ağzıma vurmaq, çünki ağzıma bir balaca şirin vursam bədənimin yadda düşəcək şirin. Stendrama istəyirəm ki, biraz yadırğasın. Şirin yerdə yadırğasın. Yardından çıxaxsın. Əmirə bəndə boşatdı. Günümüzdə bitirdi. Bu günlük də bizdən bu qədər olsun. İnşallah sevirəcəksiniz bir bloqlar. Sağ olun, hələli səhər inşallah görsərik.